Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Torpağın bərəkətli olmağını buradan görsənir ki, balaca ağac gücü bar verib, ağacın belə desək ki, budaqları aşağı əyilib. Hardan? Bilgəhdə çox gözəl bir yerdə. Dəniz yolunun üstündə dağlağan deyirlər. Yoldan birinci həyət. Belə desək ki, podobyekt yer kimi deyərlər, amma mən podobyekt deməzdim. Yəni, obyektlər olan ərazidir. 30 sot həyət yanı sahəmizdir, hətta 3 sot artığımız var. Evin arxa tərəfində, daha doğrusu həyətin arxa tərəfindən də çıxışı var, yəni arxa küçəyə, plus ön hissəyə də. Çıxdığım birbaşa dənizə. Çox panoramik yerdir, üzü şəhərə, ondan sonra dənizə panoraması var. Bir dənə belə bir 2 mərtəbə evimizdir, bir dənə də ki, belə qonaqlanması üçün 2 mərtəbə var. Aşağı hissəsi qarajdır, yuxarı hissəsi isə ki, qonaqlama otağı kimidir. Həyəti ümumi çəkib göstərəcəyik sizə. Evin də hamısının çox böyük olduğuna görə, yəni vaxt çatmır. Ümumi hissəyə bizi ancaq YouTube səhifəsində baxa bilərsiniz. Etdik göstərək ümumi həyət yan sahələrini. Bura evimizin ön hissəsidir. Demək var ki, evin hər bir tərəfdən ağacla əhatə olunub. Yaşıllıqlarını görürsünüz. Xan çınarından tutmuş, belə desək ki, şam ağaclarına kimi, hətta gülünə, çiçəyinə kimi. Hətta, yəni burada belə desək ki, bir illərin zəhməti və alın təri var həqiqətən. İndi bağça hissəsinə keçsəz vəbşə görəcəksiniz. Sanki elə bilsən ki, rayondasan. 370-dən çox ağacı var, gül, çiçəkləri var. Həyətinə bir xeyli maşın da sıxa bilər. Hətta qarajdan sıxa, rahatçılıqla bir 6-7 maşın, necə deyərlər, girə bilər. Heç bir manəçilik olmaz. Keçək bizim evin böyük tərəfi və bağça hissəsinə. Bura bizim evimizin yan hissəsidir ki, burada da həmçinin qonşu ilə hasar məsafəsində görürsünüz, plus ağaclarında görürsünüz, xüsusi dekor verilib, belə deyək ki, şamlara. Bura bir özləri üçün istirahət güşəsidir. Yəni, belə deyək ki, indi çadırlar yığılıb ehtiyac olmur. Həyətini görürsünüz. Badam, incil, yəni maşallah olsun, meyvə ağaclarından bolluqdur. Gəl. Əziz izləyicilərimiz, bu üzüyü, bax bu, belə desək, dəmir reşatkadan bu tərəfə bağça hissəsidir. Bax, ilkin olaraq vurgulamaq istəyirəm ki, burada, bax, bu xüsusi olaraq cənub zonası adamlar biləcək, kinkam ağacıdır, əriy ağaclar da hamısı tanınmış şeyləri saymıram. Xüsusi olaraq bir dənə başqa bir hansı ki deyirlər bitməz. Xurma, bildiyimiz hansı ki xurma ki yeyirik. Bax, xurma ağacı da var. İndi sezonu deyil, salxım belə desək ki, meyvə gətirir ki, o belə desək ki, ev sahibi vurğulayır ki, çox gözəl bəhrəsi də var, yeyib baxırlar da. Keçək bağa, baxçıya, nə deyirsən, hansı mağazadan, meyvədən deyirsən var. Burası isə bizim xüsusi belə desək ki, toğuda saxlamaq üçün, heyvanat saxlamaq üçün yerimizdir. Bura evin arxa hissəsidir ki, buradan da girib rahat çıxa bilirsən evə, həyətə. Evi də görürsünüz. Bura bizim bağça hissəmizdir. Bir balaca bura seyrəlidir. Burada biz vaxt tapıb, belə desə, yer tapıb çəkə bildik. Burada belə bir özəl quyusu var. 20-25 metr dərinliyindədir. Meyvə ağaclarını görürsünüz. Bura su anbardır. Sırf ağacları sulaması üçün. Bax, bu hissədə belə desə, kür deyirlər, bax buranın. Plus orada da bizim bir darvazamız var ki, hansı ki dedim, arxa küçəyə çıxışı var. Yəni balaca qapı deyil də, böyük qapıdır ki, küçədəki böyük bir enli küçədir. Yəni oradan da var. Onu da vurğulayayım ki, istəyən olarsa, ev sahibi deyir ki, torpaqdan hansı ki 10 sot verə bilərəm. Bax, bu hissədən, hansı ki bu arxa küçədən yol açmaq şərtini. Yəni yol deyil, açmaq demək olmaz. Bax, buradan özü üçün hazır darvazada qoyulub 10 sot verə bilər. İzləyicilərimiz, həyəti sizə ümumən göstərdik biz. Bu bizim əsas birinci evimizdir ki, bizim bura ümumi studiya zalımızdır. Mətbəx hissəmiz bu hissədədir. Asla göstərir, mətbəxdir, soyuducudur. Ondan sonra bura bizim, belə desək ki, bir yataq otağımızdır. Öz həyətin asılı birbaşa işıqlı otaqlardır, necə deyərlər. Bura bizim ikinci bir yataq otağımızdır. Burada eynən 2 pəncərəsi var ki, ikisi də həm həyətə baxır, həm də ki işıqlıdır. Hündür tavandır. Aşağıda birinci mərtəbəmiz olan sanuzeldir. Keçək yuxarı mərtəbə ilə tanış olmağa. Bura isə bizim ikinci mərtəbəmizdir. Burada da eynən aşağıdakı kimi, bura hesab edək ki, studiya zal kimidir. Burada bir kiçik mətbəxi var. Burada bir yataq otağımız buradadır. Yəni səs izolyasiyasına qarşı belə desək ki, bütün sistemlər görülüb. Yəni o belə deyək də şifrlə taxtanın arasındakı. Bura bizim ikinci bir yataq otağımızdır. Yəni görünür. Yuxarıda da eynən burada bizdə
İkinci sanuzelimizdir. Plus burada gəl bizim evin çox gözəl eyvanı var ki, eyvan da birbaşa ikinci mərtəbədən şəhərə gözəl panoraması və dənizə vardır. Yəni bütün hər yeri rahatlıqla görmək olur. Dəniz isə bizdən sağ tərəf hissəli rahatlıqla burada durub, yağan ki siz də görə bilirsiniz. Bu da sənədlərimiz qaydasındadır. Çıxarış özəl mülkiyyətdir, göstərəcəyik. Kimə maraqlıdırsa, səhifədəki nömrəni yığırsınız, birbaşa sizi sahibindən görüşdürürük.